Nizami rayonu Əlif Hacıyev küçəsinin Məmmədəli Şərifli küçəsindən Qaraqarayev prospektinə qədər olan hissəsi Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən əsaslı şəkildə təmir edilir. Əlif Hacıyev küçəsi uzun müddət təmir olunmadığı üçün rahat gediş-gəliş üçün çətinliklər yaranırdı. Bu problemin aradan qaldırılması istiqamətində agentlik tərəfindən aparılan işlər artıq yekunlaşır. Təmir olunan Nizami rayonu Əlif Hacıyev küçəsinin uzunluğu 500 metr, eni isə ortalama 9 metr təşkil edir. Aparılan təmir işləri çərçivəsində küçə boyu asfalt beton örtüyünün üst katı frezlənərək kənara daşınıb. Tikinti layihəsinin sonuncu mərhələsində zəruri olan yerlərdə yol nişanları quraşdırılacaq, yolun ifuqi nişanlanma xətlərinin çəkilişi ilə yaxın müddət ərzində sözü gedən küçə müasir görkəmdə vətəndaşların istifadəsinə veriləcək. Hazırda Nizami rayonu üzrə təmir tikinti işləri rayonun yol infrastrukturu baxımından ən işlək küçələrindən hesab olunan keçdiyi ərazidə təbii ki, mühüm əhəmiyyətə malik Əliağa Kürçaylı küçəsinin Şirin Mirzəyev küçəsindən Məmmədəli Şərifli küçəsinə qədər olan hissəsində də aparılır. Söz gedən küçənin təmir olunan hissəsinin uzunluğu 600 metrə qədər təşkil edir ki, burada da küçəyə iri və xırda dənə olmaqla yeni asfalt beton örtüyünün döşənməsi işləri icra olunur. Bununla yanaşı rayonun Mikail Əliyev küçəsinin Babək prospektinə qədər olan 600 metr uzunluğa malik hissəsində də təmir işləri aparılır. Qeyd edək ki, cari ildə investisiya proqramına uyğun olaraq Nizami rayonu üzrə təmirə ehtiyacı olan digər küçə və yollarda da yenidən qurma işlərinin aparılması nəzərdə tutulur.